Həkim mütəxəssislər sümüklər üçün ən vacib 5 vitamini açıqlayıb. Yaşlandıqca sağlam qidalanma, vitamin və mineral ehtiyatları olmasa, sümüklər zəifləyir. Bu isə xroniki ağrılara, hərəkət problemlərinə, zəif dişlərə və kövrək dırnaqlara səbəb olur. Sümük aşınmasının qarşısını almaq üçün həkimlərin məsləhət gördüyü vitaminlər siyasında ilk yeri A vitamini tutur. Diş minasının meydana gəldiyi vacib bir protein olan keratinin meydana gəlməsinə kömək edən bu vitamin kök, kartof, bal qabaq, göbələk, cəfəri, ispanaq, brokoli kimi meyvə və tərəvəzlərdə, buğdada, paxlalı bitkilərdə və kərə yağında var. Nutrients jurnalında dərc edilən araşdırmaya görə D vitamini ilə zəngin qidalara yağlı balıq, yumurta sarısı, zənginləşdirilmiş süd və peynir kimi qidaları əlavə etmək olar. Frontiers in Nutrition jurnalında dərc edilən araşdırmaya görə isə vitamin C diş quruluşu, dəstək və baxım üçün vacib olan kollagenin sintezinə kömək edir. Yaşıl biber, portağal, naringin, çiyələ, limon kimi qidalar təbii C vitamini ilə zəngindir. K1 və K2 vitamini sümüklərə xüsusilə qoruyucu təsir göstərir. Brokoli, turp, kələm, ispanaq, yaşıl soğanda bu vitamin kifayət qədərdir. International Journal of Clinical Pediatric Dentistry jurnalında dərc edilən araşdırmaya görə B12 vitamini çatışmazlığı uşaqlarda diş çürüməsi və diş əti xəstəliklərinin artmasına səbəb ola bilər. Səhər yeməyində qaynadılmış yumurta yemək B12 vitamini səviyyəsini yaxşılaşdırmağa kömək edir. Ət və süd kimi heyvan məhsullarından istifadə etməyən vegetarianlarda da adətən B12 vitamini çatışmazlığı olur.